Salam uşaqlar, növbəti dərsimizə başlayıram. Gəlin, bugünkü dərsimizdə nə öyrənəcəyik ona nəzər salaq. Yəni, bizim hələ öyrəndiklərimiz davam eləyir. Yəni, hansı mövzuları ki biz ardıcıl aparırıq, bugün yenə həmin mövzular davam eləyəcək. Elə mövzumuz bunu göstərir. Yəni, mövzumuza nəzər salanda insan və biosfer, qlobal və ekoloji problemlər. Uşaqlar, biz artıq ekolojiyada çox məsələləri araşdırmışıq, çox məsələləri öyrənmişik, çox məsələləri bəlkə də siz məktəbinizdə öz müəllimlərinizdən bacarığa çevirmişsiniz, layihələr işləmişsiniz, təqdimatlar etmişsiniz. Gəlin indi yenə də biliklərimizi öyrənməkdə davam edək. Siz bilirsiniz ki, insan təbiətdə çox təbiəti dəyişə bilən varlıqdır. Yəni, bütün canlılara nisbətən insan təbiətə çox böyük təsir göstərir. O təsir insanı bir vaxt qələbə sevincini yaşadırdı, amma hal-hazırda isə bizim təbiət üzərində qələbəmiz bizə çoxlu acı nəticələr verir. Niyə görəsən? Niyə misal üçün insan təbiətə ziyan verir? Özünüz bilirsiniz ki, təbiətdə bioloji tarazlıq var. Bioloji tarazlıq deyəndə, biz elə sadəcə atmosferə nəzər salanda, biz deyirik ki, atmosfer qazlar qarışığından ibarətdir. Həmin qazlardan oksigen canlıların tənəffüsü üçün vacibdir. Oksigen olmasa, əksər canlılar yaşaya bilməz. Tənəffüs nəticəsində oksigen istifadə olunur və oksigen niyə azalmır? Niyə misal üçün canlılar bu qədər milyonlarladır, amma havada oksigen hamısına çatır? Ona görə ki, siz artıq bunu bilirsiniz, atmosferə təbii şəraitdə çoxlu müxtəlif mənbələrdən qazlar buraxılır, o qazlardan karbon qazı üstünlük təşkil edir, amma o karbon qazı yaşıl bitkilər tərəfindən fotosintez nəticəsində istifadə olunur. Yəni, bura nəzər salanda vulkan püskürməsi, canlıların qidalanması zamanı qida maddələrinin parçalanması nəticəsində karbon qazı ayrılır. Heterotrofları, saprofitləri, yəni onların parazitləri düzdür, onlar biraz oksigenə tələbatı olmayanlar olur. Amma saprofitlərin əksəriyyəti, onlar atmosferə karbon qazı buraxır. Heyvanların tənəffüsü nəticəsində karbon qazı buraxıldı. Adi bitkilərin özünün tənəffüsü nəticəsində havaya karbon qazı buraxıldı və yaxud da təbiətdə təbii yanğınlar baş verir. O yanğınlar nəticəsində maddələrin yanması havada karbon qazını artırır. Və yaxud da suyun içərisində fitoplankton və yaxud da olsun zooplankton. Bunların hamısı tənəffüs edir və karbon qazı buraxırlar. Amma bizim yaşıl bitkilərimiz istər quruda, atmosferdən danışırıq ki, təbii ki, quruda, hidrosferdən danışırıqsa orada olan yaşıl bitkilər həmişə tarazlığı qoruyub saxlayırlar. Yəni, qoymurlar ki, karbon qazı artsın. Amma insan təbiətə müdaxilə edir. İnsanın təbiətə müdaxiləsi əvvəlcə sadəcə olaraq bir bioloji varlığın olduğu təsir kimi olub. Yəni, heterotrof qidalanan bir canlı kimi insan da təbiətdən toplayıb, tutub, ovlayıb, qidalanıb və s. Və o canlılar özləri özlərini bərpa eləyiblər. İkinci, insan başladı artıq müxtəlif vasitələr hazırlamağa, həmin o vasitələr vasitəsilə canlılara təsir göstərməyə. Və yaxud da insanlar artıq təbii şəraitdə olan yerlərdə, sığınacaqlarda yaşamır, özləri üçün sığınacaqlar tikirlər. Artıq indi bilirsiniz, böyük binalar salınır və s. Sizin o urbanizasiya dediyiniz şəhərləşmə, eyni zamanda təbiətdə meşələrin qırılması və s. başladı insan tərəfindən təbiətə təsir göstərməyə, təbiətə vəhşi münasibət. Və insanın texnologiyası, texniki tərəqqimiz var, həmin texnologiyaların istifadəsi təbiətə çox böyük ziyan vurmağa başladı. Misal üçün, adi biz deyək ki, stansiyalar tikilir, atom elektrik stansiyası. Atom elektrik stansiyası yaxşı, enerji ilə insanları təmin elədi. Bəs onun o qalıqları, tullantıları nəyə səbəb olur?
Və yaxud da maşınlar bilirsiniz ki, insanların köməyinə çatıb. Təyyarələr köməyimizə çatıb və s. Bəs onların yanacağı işlətməsi nəticəsində ayrılan qazlar təbiətə hansı münasibətdə olub? Və insan xoşuna gələni bir sözünə məhv eləməyə başlayıb. Faydalı olan heyvanları, bitkiləri toplamaqla, ovlamaqla onlar bunu həyata keçirməyə başlayıblar. İndinin özündə uşaqlar, bəzən, bəzi insanların əlində, mən özüm görəndə ki, onlar dərman bitkiləri deyə toplayıb, o gətirib, satmağa çalışdığı bitkiləri hər görəndə ürək ağrısı ilə ona yanaşıram. Çünki onlar onları normal toplamırlar. Onlar bəzi bitkiləri kökündən çıxardırlar. Bax, bu da bizim canlıları insanların qorumaması nəticəsində artıq qırmızı kitaba salmışıq, onların çoxunun nəslinin kəsildiyini qeyd edirik. Deməli, insan təbiətə vəhşi münasibətdə olub. Hələ də bəzən davam eləyir. Ancaq üçüncü, bu dəqiqə biz bu mərhələdəyik. İnsan təbiətin qayğısına qalmağa çalışır. Çalışır ki, artıq öz səhvlərini düzəltsin. Gəlin, belə bir misal üçün yazıya baxaq. Burada nə deyilir? Biosferin qorunmasının əsas strategiyaları. Deməli, insan üçüncü mərhələdə başa düşür ki, biosferi qorumaq lazımdır. Orada olan canlıların sayını azalmağa doğru yox, çoxaltmağa doğru istiqamətlənməliyik. Onda sual olunur, bu strategiyalar nədən ibarətdir? Nəzər salanda görürük ki, biosferdə həyatın mövcudluğunu təmin edən əsas sistemləri və proses sahələrini mütləq insan nəzərində saxlamalıdır ki, bax, bu vacib sahədir, mən bunu qorumağa çalışım, onun bərpasına çalışım. Və yaxud da ikinciyə baxanda canlı təbiətin genetik fondunun qorunmasına çalışmalıdır. Bax, qeyd eləmişdim ki, bəzi canlıların nəslini kəsib. Deyək ki, hal-hazırda Avstraliyada kisəli canavar yoxdur. İnsan o kisəli canavarları, qoyunları məhv elədiyini fikirləşmişdi və axırıncını doğlayıb. Deməli, nəslini kəsdi. Və yaxud da Amerikada gəzəyən göyərçinin nəsli kəsilib. Deməli, bütün bunların hamısı onu göstərir ki, insan indi fikirləşir ki, genofondu qoruyub saxlamaq lazımdır. Özümüzün təbiətimizdə olan o genofond hansı ki azalır, canlıların miqdarı, onları qorumağa çalışmalıyıq. Ürəyimiz ağrıyıq ki, xaricilər gəlib bizim dağlarımızda dağ qoçlarımızı, təkələrimizi məhv eləyirlər. Bax, bu bizim təbiətə vəhşi münasibətin ən qabarıq, demək olar ki, təzahürüdür. Bunlara yol verilməməlidir. Və yaxud da təbii sərvətlərdən istifadə edərkən mütləq onların tükənmə təhlükəsinin olduğunu nəzərə almalıyıq ki, onları tükənməsinə imkan verilməsin. Və yaxud da ətraf mühitin çirkləndirilməsinin ən böyük səbəbləri nələrdir ki, onlar artıq qlobal xarakter daşıyır və onlar təbiətə çox möhkəm ziyan vurur. Bunları nəzərə alsaq ki, onların da artıq miqdarı azaldılsın, görülən tədbirlər, onda insan təbiətə artıq özünün üçüncü mərhələsində bərpasına çalışmış olur. Gəlin, belə bir şəkilə nəzər salaq. Nə görürük burada? Artıq insanın təbiətə vurduğu zərər burada özünü göstərir. Bax, texnologiyamız, zavod fabriklərimiz bilirsiniz ki, torpağın altından daş kömür çıxarılır, neft çıxarılır, tor çıxarılır, qazlar çıxarılır. Onlar yanacaq şəklində yananda təbiət, hamımız bilirik ki, karbon qazını buraxır və həmin karbon qazı təbiətin artıq canlılar tərəfindən istifadəsinə tam artıq bitkinin elə bilir ki, bir növ o karbon qazını təmizləməsinə gücü çatmır. Və yaxud da maşınları qeyd elədik, zavod fabrikləri misal üçün qeyd elədik ki, onlardan hətta burada fikir verirsinizsə, havada asılqanlar olur ki, bu çoxlu problemlər yaradacaq. Və yaxud da karbohidrogenlər, orada müxtəlif qazları biz görürük, dəm qazı görürük, misal üçün azot oksidləri görürük. Bunlar hamısı təbiətdə müəyyən bir mənfi təzahürlərin yaranmasına imkan yaradan səbəblərdir. İnsan çalışır ki, artıq bunların sayını azalsın ki, təbiətdə o, təbiətin bərpa işinə bir növ istiqamətlənmiş olsun. Biz əgər yadımıza salsaq ki, təbiətdə qlobal ekoloji problemlər var. O qlobal ekoloji problemlərdən
nəyi sadalaya bilərik? Misal üçün uşaqlar yadımıza salsaq, ozon ekranının nazikləşməsi, global istiləşmə, turş yağışların yağması və s. Elə havanın, suyun, torpağın çirklənməsi, torpaqların yararsız hala düşməsi, səhralaşması və s. Bütün bunların hamısı təbiətdə global xarakterli problemlər açır. Yəni, bütün dünyanı maraqlandıran məsələlərdir bunlar. Nəinki təkcə bizim ölkəmizdə. Əgər mən Xəzər dənizindən danışıramsa, onun ekologiyasından danışıramsa, onun mühafizəsindən danışıramsa, Xəzər dənizi təkcə bizim ölkə ərazisini əhatə eləmir. Deməli, Xəzər yanı sahələri əhatə eləyən devlətlər də bu sahədə fikirləşməlidirlər. Ona görə də bəzən devlətlər arasında iki tərəfli, bəzən isə çox tərəfli sazişlər imzalanır. Həmin sazişlər nəticəsində insanlar çalışır ki, ətraf mühiti qoruyub saxlasın. Yəni, xüsusi qanunlar verilir ki, o qanunlara əsasən riayət olunmalıdır. İndi bura nəzər salanda hər bir ölkə özü biosferin qorunması üçün xüsusi işlər görməlidir. O işlər nədən ibarətdir? Deməli, burada birinci, ölkədə olan təbii sərvətlərin qeydinə qalmalı. Bilirsiniz ki, mənfur düşmənlərimiz bizim Qarabağımızdan, bizim çinarlarımızın kökünü kəsməyə çalışdılar. Onlar bizim təbiətimizə ekoloji ziyan vurdular. O silahlar elə silahlardan istifadə olunurdu ki, onlar bütün canlıları məhv eləyirdi. Bax, deməli, biz bunun qayğısına qaldıq və öz təbiətimizi qoruduq, öz torpağımızı qoruduq və burada təkcə elə ərazidən yox, eyni zamanda orada yaşayan canlıların da qorunmasından söhbət gedir. İkinci, təbii sərvətlərdən səmərəli istifadə yenə də onların qorunması haqqında qanun qəbul edilməsi. Dediyimiz qaydada qanunlar qəbul olunmalıdır. Və yaxud da qanunun verilməsi şərt deyil. Qanun üzərində dövlətin nəzarəti olmalıdır ki, o qanunlar həyata keçirilsin. Plan devirlərdə quşların ovlanması, balıqların tutulması qadağandır. Buna nəzarət olmasa, insanlar çox vaxt o qanuna riayət eləmirlər. Və bir də, ümumi bəşəri sərvətlərin, yəni ümumi bəşəri sərvət deyəndə nəyə başa düşürük? Havanı, suyu, torpağı, onlar o sərvətlərin qayğısına qalmaq üçün müəyyən yenə də nəzarətdə olmalı, verilən qanunların icrasına çalışmalıdır. Bax, bütün bunların hamısı insanın qlobal xarakterli, hansı ki bütün dünyanı əhatə eləyən məsələlərin hər bir devlət tərəfindən qorunarsa, sazişlərə əməl olunarsa və eyni zamanda hər bir insan başa düşsə ki, mənim apardığım işlər təbiətə təsir göstərir, mən bunu nəzarətdə saxlayım, etməyim, onda bizim dediyimiz məsələlər sanki bir növ düzəlməyə doğru gedəcək. Çalışaq təbiətimizi, özümüzün, Azərbaycanımızın təbiətini qoruyaq. O bizim sərvətimizdir. Sağ olun, növbəti dərsimizə qədər. Salam əziz şagirdlər. Bugün sizlərlə biz anilini öyrənəcəyik. Anilin digər adı ilə amin benzol və ya fenilamin adlandırılır. Anilin benzol halqəsinə NH2 qrupunun birləşməsi ilə əmələ gələn birləşmədir. Anilin aminlərin aromatik nümayəndəsidir. Anilin adı ərəb dilində anil, yəni tünd göy sözündən gəlir. Bu da anilin rənginə əsasəndir. Anilin əsas alınma yolu nitrobenzolun reduksiyasıdır. Zinin reaksiyasına əsasən nitrobenzolu amin sulfidlə reduksiya etdikdə anilin, kükürt, su və amonyak alınır. Anilindəki NO qrupu, yəni nitro hissəsi amin qrupuna reduksiya olur və eyni zamanda amin sulfiddəki kükürt də sərbəst kükürdə oksidləşir. Nəticədə anilini əldə etmiş oluruq. Anilinin digər bir reduksiya metodu isə hidrogenləşdirmə ilədir. Dəmir və hidrogen xloridlə hidrogenləşdirmə apardıqda nitrobenzoldan anilin və su əldə etmək mümkündür. Digər bir reaksiya isə
nitrobenzolun hidrojen gazı ilə katalizator iştirakında reduksiyasıdır. Və burada da yenə anilin və suyu əldə etmiş olacaq. Bir başqa anilinin alınma metodu isə benzol xloridlərin amonyakla reaksiyasıdır. Bu reaksiya zamanı amonyakın bir hidrojeni xlorla reaksiya verir, hidrojen xlorid ayrılır və amin qrupu benzol həlqəsinə birləşmiş olur. Anilin xarakterik iyili, rəngsiz, sudan ağır, yağa bənzər bir mayedir. Anilin zəhərlidir və havada olduqca oksidləşərək qaralır. Bəs niyə onda anilinin adı tünd göy mənasına gəlir? Anilinin adının mənasına uyğun rənginin niyə belə olduğunu isə bir az sonra öyrənəcəyik. Anilinin quruluşu özünə xas bir quruluşdur. Aminləri keçərkən biz demişdik ki, amonyakdan daha güclü olan aminlər alkil qrupların birləşdiyi aminlərdir. Amma aromatik qrupun birləşdiyi aminlər isə daha zəif əsasi xassəli birləşmələrdir. Bəs buna səbəb nədir? Buna səbəb anilindəki azotun bölünməyən elektron cütü ilə həlqədəki elektron cütlərinin əmələ gətirdiyi rezonans quruluşdur. Burada diaqramda gördüyümüz kimi azotun bölünməyən elektron cütü qonşu karbona verilir. Nəticədə buradakı pi elektronlar isə növbəti karbonun üzərinə devrilir. Əgər formul üzərindən göstərsək, quruluş formulu əsasən, sərbəst elektron cütü iki qat rabitə əmələ gətirir və bu elektron cütü isə, yəni pi elektronları isə bir növbəti karbonun üzərinə devrilir. Yəni, quruluş bu formaya keçir. Bu rezonans quruluşun anilinin kimyəvi xassələrinə təsiri böyükdür. Kimyəvi xassələrini öyrəndiyimiz zaman bunun və növbəti rezonans quruluşların anilinin kimyəvi xassələrinə necə təsir etdiyini dərindən öyrənəcəyik. Anilinin quruluşunun elektrostatik xəritəsinə diqqət etsək, onda görəcək ki, əsas elektron sıxlığı rezonans quruluşlarının nəticəsində benzol həlqəsinə toplanıb. Ona görə anilinin azotundakı sərbəst elektron cütünün sıxlığı benzol həlqəsinə doğru dəyişir və nəticədə azotun əsaslı xassəsi zəifləmiş olur. Buna görə anilinin quruluşundakı NH2 qrupunun əsaslığı amonyakdan və alkil aminlərdən daha zəif əsaslılıq göstərir. Hətta və hətta suda litmusun rəngini dəyişməyəcək qədər zəif əsaslılıq göstərir. Bayaq göstərdiyimiz rezonans quruluşun davamını gətirsək, onda görəcək ki, rezonans quruluşun əmələ gəlməsi nəticəsində anilində 2, 4 və 6-cı karbonlar aktivləşir. Yəni, anilinin bölünməyən elektron cütü yeni bir pi rabitə əmələ gətirir karbonla azot arasında. Buradakı pi elektronlar isə növbəti karbonun üzərinə qatlanır və nəticədə bu quruluş əmələ gəlir. Bir sonrakı rezonans quruluşda isə mənfi yük burada pi rabitəsi əmələ gətirir və növbəti iki qat rabitə dördüncü karbonun üzərinə mənfi yük olaraq toplanır. Növbəti quruluş belə olacaq. Gördüyümüz kimi, mənfi yük artıq 4-cü karbonun üzərindədir. Eyni şəkildə bu mənfi yük 4-cü və 5-ci karbon arasında 2 qat rabitə əmələ gətirdikdə, digər 2 qat rabitə 6-cı karbonun üzərində mənfi yük əmələ gətirir. Beləcə, rezonans quruluşunun nəticəsində anilinin quruluşunda 2, 4 və 6-cı karbonların aktiv olduğunu görürük. Bu quruluşda əsas reaktiv karbonlar 2, 4, 6-cı karbonlardır. Buna görə də deyirik ki, amin qrupu anilində orto və para aktivləşdiricidir. Bunun nəticəsində deyirik ki, anilindəki amin qrupu orto və para aktivləşdiricidir. Və
Bəli, dediyimiz kimi benzol həlqəsinin təsiri nəticəsində amin qrupunun, yəni NH2 qrupunun əsaslığı o qədər zəifləyir ki, lakmusun rəngini dəyişmir. Amma turşularla reaksiya verir. Turşularla reaksiya verməsi nəticəsində biz anilinin əsası xassəsi olduğunu müəyyənləşdirə bilirik. Anilin H-klorla reaksiya verdikdə fenil amonium klorid duzunu əmələ gətirir ki, bu da amonium kloridin törəməsi bir duz kimi baxmaq olar. Həmin duzu fenil amonium kloridin natrium hidroksidlə hidrolizi nəticəsində isə anilin natrium klorid və su əmələ gəlir. Deməli, anilin natrium hidroksiddən xeyli zəif bir əsasdır. Göstərdiyimiz rezonans quruluşlara nəzərə alsaq, bayaq qeyd etmişdik ki, 2, 4 və 6-cı karbonlar anilində aktiv karbonlardır. Bunun nəticəsində benzola xas olmayan bir xüsusiyyət anilində var. Yəni, anilin bromlu suyu rəngsizləşdirir. Anilin bromlu suyu rəngsizləşdirməsinin səbəbi həmin rezonans quruluşlardır ki, 2-ci, 4-cü və 6-cı karbonu aktivləşdirir və nəticədə 3 əvəzləmə gedir, 3 mol hidrogen bromid və 2-4-6 tribromo anilin əmələ gəlir. Anilinin təyini xlorlu əhənglə baş verir. Anilin xlorlu əhənglə bənövşəyi rəng əmələ gətirir. Gəlin, öyrəndiklərimizin əsasında tapşırıqları yerinə yetirək. Reaksiya sxemlərini tamamlayın. Bu reaksiya sxemində metandan X maddəsi alınıb, X maddəsi aktiv kömürün üzərindən keçirildikdə 450 səsidə benzol alınır. Benzolun nitrolaşmasından Y maddəsi alınır və Y maddəsinin reduksiyasından isə Z maddəsi alınır. X maddəsindən başlayaq. Metandan alınan X maddəsi karbonun üzərindən keçirdikdə benzol verirsə, deməli X maddəsi asetilindir. Bildiyimiz kimi metanın 3 cür dehidrogenləşməsi mövcuddur. Metanın 1500 dərəcədə dehidrogenləşməsindən asetilen alınır. 3 mol asetilen isə aktiv kömürün üzərindən keçirdikdə benzol alınır. Metanın digər dehidrogenləşmə reaksiyalarının məhsulu karbon üstəgəl hidrogen, yəni 1000 dərəcədə baş verən dehidrogenləşmə, 550 dərəcədə baş verən dehidrogenləşmə zamanı isə etilen əmələ gəlirdi. Sualda bizə temperatur dəqiq olaraq verilmədiyi üçün benzola əsasən biz bu reaksiyanı, yəni asetilenin əmələ gəldiyi dehidrogenləşmə reaksiyasını seçirik. Daha sonra benzolun üzərinə sulfat turşusu iştirakında nitrat əlavə etdikdə isə benzolun bir hidrogeni NO2 qrupu ilə, yəni nitro qrupla əvəzlənir və nitrobenzol əmələ gəlir. Deməli, Y maddəsi nitrobenzol olacaq. Bayaq qeyd etdi ki, nitrobenzolun reduksiyası nəticəsində anilin və su əmələ gələcək. Deməli, Z maddəsi də anilin olacaq. Gəlin baxaq, X maddəmiz asetilen, Y maddəmiz nitrobenzol, Z maddəmiz isə anilindir. Növbəti tapşırığa keçək. 6.15 qram nitrobenzolun reduksiyasından neçə qram anilin alınar? Bilirik ki, nitrobenzolla anilinin reaksiyaya girmə nisbətləri 1:1-dir. Yəni, 1 mol nitrobenzoldan 1 mol anilin əldə etmək mümkündür. Ona görə reaksiyada bizdə soruşulan 6.15 qram nitrobenzoldan neçə qram anilin alınar sualının cavabını bu nisbətə əsasən hesablaya bilərik. 1 mol nitrobenzol 123 qramdır və 1 mol anilin isə 93 qramdır.
Deməli, 123 qram nitrobenzoldan 93 qram anilin alınırsa, 6,15 qram nitrobenzoldan neçə qram anilin alınır? Əgər tənasüb hesablamasını yerinə yetirsək, onda 4,65 qram anilinin alındığını hesablaya bilərik. Deməli, 6,15 qram nitrobenzol reduksiya etsək, 4,65 qram anilin alınar. Əziz şagirdlər, dinlədiyiniz üçün təşəkkür edirəm. Gələn dərsə qədər. Hello, dear 11th graders. I welcome all of you in my today's lesson. In our today's lesson, we are going to talk about clothes, everything relevant to the topic clothes. So the topic of our today's lesson is we need to recycle our clothes. Let's get started. At the beginning of our lesson, I would like to ask you a couple of questions. Do you like fashion shows? Have you ever seen any fashion show? Have you ever recycled your clothes? And have you ever thrown your clothes? And how do you think can all clothes be recycled? Throughout our lesson, we'll speak about this topic and we'll discuss this topic. And by the end of our lesson, you will have a better idea of clothes recycling. So let's get started. Firstly, I would like to draw your attention to this slide, dear students. You can see our fashion designer, Fakhriye Khalafova. Fakhriye Khalafova received a high education on her own interest fashion design in Turkey, and since 1997, Fakhriye Khalafova has continued her business and manufacturing. And since 2005, Fakhriye Khalafova has been giving lessons in Baku State University in fine arts model design departments, and she has prepared a numerous of fashion designs, and she has received a lot of international awards since 1997. According to Fakhriye Khalafova, every painting tells something special about its style that gives the dress its soul. The fabrics, the patterns, and the color harmony. And Fakhriye Khalafova thinks that if naturality goes with style, a magnificent glow will appear. Fakhriye Khalafova's fashion designs are based on Azerbaijan national clothing. You can find the shades of the blue, green, and the red in her fashion designs. Fakhriye Khalafova's fashion designs are the synthesis of the West and the East. Well, dear students, and I want to talk about London Fashion Week. As you know that London is an important fashion capital city, and every year the London Fashion Show is held in London, and this is an important business event that is open to public and to journalists. And you can see recycled fashion show where the models display recycled clothes, okay? The new styles that have been prepared from reused, from recycled clothes. Dear students, you are given exercise number one in your student book. You are given a reading comprehension task. You need to read 5 paragraphs, and below the text, you are given another exercise in which you are given 6 headings. You need to read these headings, get acquainted with them, and match each heading to the paragraph, okay? And take into consideration that one heading is extra. Let's do together. And first of all, let's find out what this text deals with. So, the text is about
A. Save energy as their fashion shows. B. Never throw away clothes. C. Make clothes from recycled materials. We'll choose here C. Make clothes from recycled materials. Okay, now let's get acquainted with these headings and with these paragraphs. We choose the first heading, the problem of cheap clothes. And we match it with the paragraph E. Dear students, what is written in this paragraph? Every year in the United Kingdom, people throw away clothes and people throw away about 2 billion kilograms of clothes that usually come from cheap clothes shops. This creates rubbish for councils and sometimes it becomes difficult to recycle the materials. The second heading, designers who recycle. We are choosing here the reading passage C. So in this reading passage, we are being informed that this fashion show is from five eco designers that want to demonstrate, to display their new styles. These eco fashion designers want to make new clothes. They don't want to create rubbish. They recycle and they reuse clothes to make new fashion, to make new collections. The third heading, clothes made from rubbish. Every model is wearing clothes that made from the reused materials that usually end up in the rubbish bins. For example, one model is wearing earrings and a hat made from old CDs. Another model is wearing a jacket made from old fireman's trousers. And another model is wearing shoes made from, created from car seats. So we are choosing here the paragraph B. Then, the fourth heading, one designer's opinion. Here, dear students, we are choosing the paragraph D. The fashion designers are concerned about the impact of the clothes on the environment. We see the culture of buying new clothes and throwing them away, says one of the designers. We need to recycle much more. Then comes heading 5, fake designer's goods. Dear children, we don't have anything related to this heading. That's why we are putting here minus, because this fake designer's goods, this heading is extra in this task. And the last one, a fashion show with a difference. Here we are choosing paragraph 1, A. So dear students, here we have learned that people from all over the world come to see London Fashion Week that is held every year at the Science Museum. But one of the shows that is held at the Science Museum is different. What is different? Models go down the catwalk to loud music and the photographers are taking hundreds of photos. But what is different? Of course, the clothes. They are displaying recycled clothes. Dear students, you are given exercise number 4 on page 171. Let's read together and find out if these sentences are true or false. So the first sentence, photographers take a lot of pictures at the show. I think you also agree with me, this sentence is true. Then the next one, a designer made jewelry from old CDs. If you remember, we have spoken about this, that one model is wearing jewelry or a hat made from old CDs. So this sentence is also true. Then the next sentence, all the models wear firemen's trousers. This sentence is incorrect because we learned that one model is wearing a jacket made from old
fireman's trousers. So this is false. Then, the next sentence, the shoe has clothes from two designers. If you remember, we learned that the shoe has clothes from five eco-designers. So this sentence is also false. Then, people often recycle clothes from cheap fashion shops. I don't agree with this idea. We have learned that people every year in the United Kingdom, people throw away 2 billion kilograms of clothes. So, not often these clothes come from just cheap fashion shops. So, I think this idea is false. Then, sentence 6. Recycling materials can sometimes be a problem. Yes, we have learned that people throw away clothes and this creates rubbish for councils, and sometimes it is very difficult to recycle some materials. So this is true. Sentence 7. Only people from the UK come to London Fashion Week. If you remember, dear students, we learned that people from all over the world come to see London Fashion Week. So, consequently, this sentence is false. Love your clothes and give unwanted items a new home, dear students. We threw away clothes that could have been recycled or could have been used. Cloth recycling is a type of textile recycling that involves the recovering of old clothes and shoes for sorting and processing. And the end products include the clothes that are suitable for reuse, cloth scraps or rags like fibrous materials. Dear students, we have discussed that we have at home even underwear, faded curtains or damaged clothing that are not suitable to be passed on someone else. These clothes can be recycled and made into new things, into new items. For example, pads for chairs or rags, for example, or car seats cleaning cloth, or for example, industrial blankets. You are familiar with the famous Swedish brand H&M that is worldwide, and this has branches worldwide and has stores, approximately 4,000 stores worldwide. And they have their slogan, "Be a fashion recycler." They have their recycling loop to transform unwanted items into new favorite fashions. A video material about cloth recycling. 99% will end up here, dumped and burned in landfill. Our Earth at this point is not capable of absorbing the huge amount of clothing that is produced each year. But what if all those wasted clothes could be saved and turned into something else? I've come to a town in Italy called Prato. This place has mastered a method to transform old scraps into new clothes. What happens here is unique. There are hundreds of companies in this small district, and each specializes in one specific aspect of the process, whether it's spinning, weaving, or designing. And today, incredibly, this town says it processes 15% of all recycled clothes in the world. So this is your shirt. If it's too old for the charity shop, it gets sent for recycling. Here, it's sorted by color, torn apart, washed, and then the new recycled material is taken and transformed to make new clothes with minimal waste. That was very quick. Let's go through the process again. You donate clothes. They arrive here from lots of different countries. All the garments that can't be sold secondhand are taken to this company nearby. Here, not only are they separated by color, but also by material. The people of this town were forced to recycle clothes
because they couldn't afford new ones. Now their methods, which have been honed over the past 100 years, could offer a way forward for a more sustainable fashion world. Dear students, I think that you have learned interesting things about cloth recycling, and you have learned that old-fashioned clothes can be recycled. So thank you for watching me. At the end of the lesson, I would like to remind you about coronavirus disease. If you don't want to be exposed to this terrible disease, avoid being exposed to it, maintain social distance, and follow your hygiene rules, eat nutritious diet, and make the most of your time. It means that use your time in a positive way. Thank you. Until the next time, I am telling you bye. Take care. Salam değerli 11.ciler. Her birinizi hoş gördük. Bugünkü coğrafya dersimiz dünyanın erzak problemi ve insanların alıcılık kabiliyetiyle bağlı olacak. Bu ders sayesinde siz yer küresine gıda ihtiyatlarının istifadəni şerh edecek, eyni zamanda gıda ihtiyatlarına dair hesablama aparmağı bacaracaksınız. Bugünkü günümüzün esas sualı gıda ihtiyatlarının yer küresine paylanması ve istihlakında hansı qanuna uygunluklar mövcuddur olacak. Ve biz bu sual etrafında bugünkü mövzunu sizinle beraber dərk etmeye çalışacak. İlk önce ben onu qeyd etmək istərdim ki, bildiğimiz gibi bütün hareket eden ister canlı, ister cansız maddeler müəyyən enerji sərf edirlər. Bu bir enerjini müəyyən şəkildə hansısa bir deməli, mənbələrdən əldə etməlidirlər. Və biz enerjini əsasən qidalardan, eyni zamanda günəşdən əldə edirik ki, bu da bizim gündəlik hərəkətimizi, eyni zamanda davranışlarımızı tənzimləyir. Və yer kürəsində bu qidaların paylanması da bildiyimiz kimi qeyri-bərabərdir və buna təsir edən bir sıra səbəblər var. Qidanın insanlara çatması və çatışmazlığı anlayışları mövcuddur və bu ölkələrin həm iqtisadi durumundan, əhalinin həyat səviyyəsinin formalaşmasından, eyni zamanda qida ehtiyatlarının çox və yaxud da az olmasından birbaşa asılıdır. Və biz yer kürəsində insanların hal-hazırda, indiki dönemde de qida çatışmazlığı probleminin yaşadığını bilirik ve bunu yaradan bir sıra sebepler var. Yani insanların erzaklar təminatına ister təbii, isterse de iqtisadi sosial sebepler təsir edir. Ve burada esasen problemi yaradan sebepler quraqlıq, sel, daşqın, su basma, zəlzələ, təbii yangınlar ve başka təbii fəlakətlər təbii səbəblər olaraq səciyyələndirilə bilər. İqtisadi sosial səbəblərə isə ölkənin iqtisadi geriliyi, müstəmləkə siyasəti, infeksiyon xəstəliklər, nəqliyyatın zəif inkişafı, ölkə daxili siyasi çəkişmələr, uğursuz ərzaq təhlükəsizliyi siyasəti, eyni zamanda əhalinin sürətli artımı, qeyri-ərzaq kənd təsərrüfatı bitkilərinin daha çox becərilməsi, bu da xüsusilə əvvəl müstəmləkə olmuş dövlətlərə daha çox aiddir. Bunlar ölkənin iqtisadi sosial səbəblərdən ərzaq probleminin formalaşmasına aid oluna bilər. Biz insanların dünyada ərzaq təminatını müəyyən etmək üçün müəyyən göstəricilərdən təbii ki istifadə edə bilərik. Burada qida dəyərinə görə və onların insan tərəfindən tükədilməsinə görə biz ölkələrin təsnifatını verə bilərik və biz həmin göstəricini insanların tükətdiyi enerjinin və yaxud da qidalardan əldə etdiyi enerjinin miqdarına görə müəyyənləşdirəcəyik ki, bu da kritik aclıq çəkənlər, əsasən 1000 kilokaloridən az enerji tükədən insanlara aiddir. Aclıq çəkənlər 1800 kilokaloriyə qədər olan enerji tükədən insanlardır. Yarım aclıq və gizli aclıq çəkənlər, bunlar əslində normal qida qəbul edirlər, lakin qidanın tərkibində olan enerji dəyəri aşağı olduğuna görə yarım aclıq və gizli aclıq çəkən ölkələr olaraq səciyyələndirilə bilərlər. Eyni zamanda aclıq problemi olmayan ölkələr, hansı ki bunlarda iqtisadi durum yüksək səviyyədədir və onlarda aclıq problemi yaşanmır. Bu cür biz təsnifatı verə bilərik və ölkələri bu qruplara görə təsnif edə bilərik. Bütün bu problemlərlə məşğul olan BMT-nin tərkibində fəaliyyət göstərən Ərzaq və Kənd Təsərrüfatı Təşkilatı var ki, bu təhlilləri illik şəkildə aparır və nəticələrini dünya miqyasına təqdim edir, ölkələrin durumunu müəyyən edir və bununla da biz həmin ölkələrlə bağlı müəyyən layihələrin icrasını həmin təşkilatın fəaliyyətində görə bilərik. Və həmin təşkilat əsasən
yaradılması onunla bağlıydı ki, dünyada olan ərzaq təminatını müəyyənləşdirsin, hansı ölkələrdə, hansı dərəcədədir. Bunun paylanması eyni zamanda ərzaq problemi yaşayan dövlətlərə iqtisadi dəstəklər bu təşkilatın əsas ana xətlərindəndir. Və bu təşkilat 1945-ci ildə Kanadanın Quebec şəhərində yaradılmışdır və orada yaradılmasına baxmayaraq mənzil qərargahı Roma şəhərində yerləşir və biz bu şəkildə onun qərargahını görürük. FAO adlanır beynəlxalq səviyyədə Food Agriculture Organization, yəni ərzaq və kənd təsərrüfatı təşkilatı bu artıq qeyd etdiyimiz istiqamətlər üzrə fəaliyyət göstərir. Və biz eyni zamanda həmin təşkilatın ölkələrin aclıq səviyyəsinə görə qruplaşdırılmasının xəritəsini müşahidə eləyə bilərik bu slayda və burada görünür ki, ölkələr hansı göstəricilərə əsasən ölkə daxilində aclıq çəkən insanların və yaxud da tam natamam doymuş insanların səviyyəsinə görə, yəni ölkədə payına görə müəyyənləşdirilir və bu pay yer kürəsində bu xəritənin formalaşmasını əsas xarakterizə edir. Və biz görə bilərik ki, hansı ölkələrdə ümumiyyətlə kritik durum var və həmin ölkələrdə aclıq səviyyəsi olduqca yüksəkdir. Məsələn, Afrika ölkələrində gördüyümüz kimi burada rənglərin müxtəlif fonlarının verilməsi və eyni zamanda elə dövlətlər var ki, ümumiyyətlə onların aclıq səviyyələri haqqında statistik informasiyalar əldə etmək olduqca çətindir və onlar başqa bir rənglə burada öz əksini tapmışdır. Və biz yer kürəsində həmin məlumatların əks olunduğu və həmin aclıq səviyyəsinin və yaxud da az qidalanmanın regionlar üzrə paylanmasının da təhlilini apara bilərik. Siz bu təhlillər nəticəsində ölkələrin müxtəlif diaqramlarını qura bilərsiniz. Yalnız ölkələrin yox, eyni zamanda regionların diaqramlarını qura bilərsiniz. Və burada Afrikanın gördüyümüz kimi aclıq səviyyəsi və yaxud da az qidalananların ölkədə payının və yaxud da Afrika qitəsində payının nə qədər olduğunu biz burada görürük. Bu kəmiyyət yer kürəsinin orta kəmiyyətindən demək olar ki, iki dəfə çoxdur və 19,9% qitənin əhalisi az qidalanmaya məcbur qalmış əhali hesab olunur. Asiyada da bu kəmiyyət kifayət qədərdir. Asiyanın xüsusilə Cənubi Asiya regionu burada fərqlənir. Siz bu təhlilləri qeyd etdiyim istiqamətlərdə apara bilərsiniz. Eyni zamanda hansı illərdə burada 2005-ci ildən ən son məlumat 2018-ci ili əhatə edir. Hələlik son illər üzrə məlumatlar yenilənməmişdir. Çünki bildiyimiz kimi dünyada baş verən pandemiya şəraiti həmin informasiyaların toplanmasına müəyyən çətinliklər yaradır və mövcud şəraitdən asılı olaraq bildiyimiz kimi bu rəqəmlərin artması müşahidə oluna bilər. Hansı ölkələrdə artma və yaxud da regionlarda artma, hansı regionlarda azalma olması təbii ki, siz öz fikirlərinizi səsləndirə bilərsiniz və bunları öz aranızda müzakirə edə bilərsiniz. Və biz eyni zamanda insanların qida ilə təminatını qida piramidasında da müşahidə edə bilərik. Bu da çox vacib bir göstəricidir. Təbii ki, bu ölkələr üzrə fərqli kəmiyyətlərə malikdir. Orada qidaların say tərkibi dəyişə bilər. Bu ölkənin iqtisadi inkişafından asılıdır. Və biz Azərbaycan üçün bu göstəriciləri təhlil etsək və dünya miqyasında da əksər ölkələr üçün biz bunu qeyd edə bilərik. 8% əsasən yağ və şirniyyat məhsullarının piyin payına düşür. Eyni zamanda 22% ət, balıq, yumurta, süd məhsulları, lobya, qoz, fındıq qidalarının payına düşür. 30% meyvə, tərəvəz, göyərti məhsullarının payına düşür, 40% isə un məmulatlarının payına düşür və bu insanların bir il ərzində tükədə biləcəyi qidaların həcmi olaraq ərzaq zənbili adlana bilər və biz bunu istər illik göstərici olaraq, istərsə də aylıq göstərici olaraq səciyyələndirə bilərik. Təbii ki, mövsümdən asılı olaraq aylıq qidaların tərkibində dəyişiklik müşahidə oluna bilər, lakin illik göstəricinin müəyyən olunması daha vacibdir. Və biz eyni zamanda dərsimizdə verilmiş qidaların həcminin müəyyənləşdirilməsi ilə ailədə insanların sayına görə biz ailənin büdcəsinin həmin qidaların təmin olunmasına uyğunluğunu çox və yaxud da az olmasını müşahidə edə bilərik. Təbii ki, burada rəqəmlərin dəyişməsini biz
görə bilərik, qiymətlərin dəyişməsini görə bilərik. Çünki bu bizim aldığımız qidaların keyfiyyətindən də birbaşa asılıdır və hardan almağımızdan birbaşa asılıdır. Bu da təbii ki, ailə büdcəsinə xüsusi təsir edən əsas əlamətlərdəndir. Mən təklif və yaxud da tövsiyə eləyə bilərəm ki, siz öz ailə büdcənizin nə qədər hissəsinin ərzaqlara verildiyini və onlara sərf olunduğunu hesablamaqla daha yaxşı ailə siyasətinin, xüsusilə ailədə maliyyə siyasətinin həyata keçirilməsini icra edə bilərsiniz. Eyni zamanda biz xüsusilə vurğulamalıyıq ki, dünyada Ərzaq və Kənd Təsərrüfatı Təşkilatının Ərzaq Təhlükəsizliyi konsepsiyası formalaşmışdır. Bu, 1973-cü ildə qəbul edilmişdir və buna əsasən ölkələrdə nələr olmalıdır, gəlin bir onlara diqqət edək. Ərzaq məhsulların istehsal səviyyəsi, təbii ki, ölkənin ərzaqla təminatı, eyni zamanda əhaliyə ərzaq məhsulları ilə xidməti özündə əks etdirən əsas xüsusiyyətdir. Qida məhsullarının qiymətləri, təbii ki, ölkələr bunları tənzimləməlidir, insanlar bunu daha rahatlıqla əldə edə bilməlidirlər və növbəti əsasən istiqamət ölkə əhalisinin alıcılıq qabiliyyətidir, yəni bunlar bir-birilə sıx bağlı olan sahələrdir. Əhalinin gəlirlərinin orta aylıq səviyyəsi təbii ki, burada rol oynayır, çünki bayaq qeyd etdiyimiz kimi, Ailə büdcəsinin formalaşması əsasən bildiyimiz kimi əmək haqları xüsusilə aylıq ölçülür və orada orta aylıq səviyyənin müəyyən olunması çox vacibdir. Dövlət tərəfindən az təminatlı ailələrə təbii ki dəstəkləri biz burada görürük və bu da çox vacib bir konseptual istiqamətdir. Eyni zamanda dövlətin ərzaq resursları ilə təmin edilməsi də çox vacib bir detaldır ki, bunlar bütün dövlətlərdə olmalıdır və ərzaq resursları ilə təminat ölkənin əsas ərzaq siyasətini, ərzaq təhlükəsizliyi siyasətini yerinə yetirən əlamətdir. Və ölkənin ərzaq təhlükəsizliyi siyasətində bir sıra amillər də nəzərə alınır. Məsələn, taxıl bitkilərinin həcmi, onların insanların tələbatından hər il istehsalının artıq olması, yəni istehlakdan artıq olması çox vacib əlamətdir və biz bilirik ki, dünyada elə bir qida məhsulları var ki, bunlar strateji qida məhsulları hesab olunur və ölkənin, belə demək olar ki, olmazsa olmazları hesab olunur ki, biz həmin qidaları ölkənin qida təhlükəsizliyinə çox vacib hesab edirik. Bəzi qida növləri var ki, onlar ölkənin qida təhlükəsizliyində o qədər rol oynamır, ola da bilər, olmaya da bilər. Bu, ölkədə əhalinin həyat səviyyəsini müəyyən edən əsas göstərici deyil. Lakin buğdanın olması, un məhsullarının olması təbii ki, ölkənin əsas iqtisadi gücünü, eyni zamanda onun rezerv ehtiyatlarını müəyyən etməyə imkan verir. İnsanlar əldə etdikləri gəlirləri yalnız ərzaqlara yox, digər sahələrə də təbii ki, yönəldirlər və biz burada bayaq qeyd etdik, ölkə əhalisinin alıcılıq qabiliyyəti hissəsi var idi ki, bu alıcılıq qabiliyyəti bir növ ölkələrdə iqtisadi durumu müəyyənləşdirməyə imkan verir və biz həmin alıcılıq qabiliyyətinin hansı sahələrə paylandığını müxtəlif diaqramlarda müşahidə edə bilərik. Gəlin, əhalinin hansı xərclərə yönəldiyini və yaxud da qazandığı gəlirləri dünya miqyasında əsasən hansı xərclərə ödədiyinə biz diqqət edək. Burada gördüyünüz kimi böyük hissə istehlak mallarının payına düşür, kommunal ödənişlər, iaşə xidməti, vergi, əmanətlər, nəqd pul, əmlak və ev heyvanları üçün ayırdığı insanların xərcləri var ki, dünya miqyasında bunun dəyişməsini biz müşahidə edirik. Dərsliyimizdə təbii ki, bu diaqram öz əksini tapmışdır, oradan da siz müşahidə edə bilərsiniz. Eyni zamanda biz əhalinin xərclərinin bildiyimiz kimi adam başına düşən gəlirlərdən asılı olduğunu da müəyyənləşdirə bilərik. Və adam başına düşən gəlirlər insanların həyat səviyyəsini müəyyənləşdirməyə imkan verir. Həyat səviyyəsini müəyyənləşdirən əsas göstəricilərdən biri də istehlak səbətidir. Və istehlak səbətinin içərisində isə 3 əsas istiqamət ayrılır. Ərzaqlar, qeyri-ərzaq məhsulları, eyni zamanda xidmətlər üçün ayrılmış vəsaitləri biz nəzərdə tuta bilərik. Və bu istehlak səbəti ölkədə kəmiyyət olaraq, yəni onun nominal dəyəri, pul dəyəri, əgər çoxdursa və insanlar həmin dəyəri qazana bilirlərsə və özlərini təmin edə bilirlərsə, orada
əhalinin həyat səviyyəsi yüksək olur. Əgər istehlak səbəti çox böyük məbləğdir və insanlar o tələbatı ödəyə bilmirsə, ölkədə aclıq problemlərinin yaşanması müşahidə oluna bilər. Ümumiyyətlə, istehlak səbətinin formalaşdırılması və onun keyfiyyətinin artırılması, dəyərinin artırılması, eyni zamanda insanların alıcılıq qabiliyyətinin artırılması ilə bağlı dünya ölkələri müxtəlif siyasətləri təbii ki, həyata keçirirlər. Və bu siyasətlər fonunda ölkələrin iqtisadi inkişafını təmin edə bilirlər. Biz eyni zamanda yer kürəsində iqtisadi münasibətlərdə, eyni zamanda insanların alıcılıq qabiliyyəti ilə bağlı olan bir sıra iqtisadi terminlərin izahını da verməliyik bu dərsimizdə. Biz burada ilk öncə inflyasiya anlayışını müşahidə edirik. İnflyasiya tələblə təklif arasında tarazının pozulması, eyni zamanda əmtəə və xidmətlərin qiymətlərinin artması fonunda baş verir. İnflyasiya pulun dəyərinin itməsi prosesidir və pul həmin inflyasiya prosesi nəticəsində öz dəyərini müəyyən mənada itirir. Yəni, onun alıcılıq qabiliyyəti aşağıya düşür. Yəni, çox məbləğdə əvvəl biz daha çox şey əldə edirdiksə, inflyasiya baş verəndən sonra həmin çox məbləğdə olan pulla və yəni eyni məbləğ bayaqki kimi nəzərdə tutsaq, daha az bir məhsul əldə edə bilirik ki, bu da inflyasiyanın əsas göstəricisidir. Və dünya ölkələrində qiymətlərin artım sürətindən asılı olaraq inflyasiyanın 3 növü müəyyənləşdirilmişdir. Burada biz məhsulların qiymətinin artım faizinə görə 10%-dən aşağı olarsa mülayim və yaxud da sürünən inflyasiya adlandıracağıq. Məhsulların bazar qiymətlərinin artması əgər 10-20% arasındadırsa, bu sürətli və yaxud da 4 nala çapan inflyasiya adlanır. Əgər 100% ətrafında bu inflyasiya dəyişirsə, bu ifrat və yaxud da hiperinflyasiya adlanır. Dünya ölkələrində inflyasiyanın paylanmasını isə biz Beynəlxalq Valyuta Fondunun yəni təqdim etdiyi bu xəritədə müşahidə edə bilərik və burada çox böyük kəmiyyətlərin, inflyasiya kəmiyyətlərinin mövcud olduğu ölkələr vardır ki, məsələn, biz burada Venezuelanı müşahidə edirik. Burada inflyasiyanın kəmiyyəti 500%-dir. Yəni, qida məhsullarının, ümumiyyətlə, ərzaq məhsullarının, digər məhsulların bazar qiymətləri mövcud qiymətlərdən təxminən 5 dəfə artmışdır. Bu da 2020-ci ilin məlumatları əsasında biz bu qənaətə gələ bilərik və eyni zamanda dünyanın digər ölkələrində də inflyasiyanın hansı səviyyədə olmasını müşahidə edə bilərsiniz. Az kəmiyyətə malik olması isə ölkənin iqtisadi gücünü, iqtisadi sabitliyini göstərən əsas əlamətdir və biz həmin ölkələrin xüsusilə Avropa ölkələri olması, eyni zamanda biz Avstraliya, Yeni Zelandiya, Şimali Amerika regionuna aid olan ABŞ və Kanadanı biz inflyasiyanın aşağı göstəricisinin müşahidə olunduğu dövlətlər kimi səciyyələndirə bilərik. Təbii ki, bura Yaponiya, Cənubi Koreya və digər ölkələr də daxildir. Və bu, əslində kəmiyyət olaraq dəyişən bir anlayışdır. İnflyasiya son nəticədə nəyə gətirib çıxardır? Bir çox hallarda ölkə iqtisadi durumunu kənar valyutadan azaltmaq üçün daxili siyasət yeridə bilər. Eyni zamanda inflyasiya kəmiyyətinin aşağı salmasının və yaxud da inflyasiyanın probleminin həlli istiqaməti olaraq bəzi ölkələr pulun dəyişməsi, sıfırların sayının azaldılması kimi bu prosesi tənzimləyirlər. Eyni zamanda biz iqtisadiyyatda istifadə olunan, birbaşa iqtisadi münasibətlərə təsir edən səhm və istiqraz anlayışlarını da bu dərsimizdə qeyd etməliyik. Səhmlər hər hansı bir şirkətin tərkibində müxtəlif bölgülərdir və o bölgülərin sahiblənməsini göstərən əsas iqtisadi anlayışdır və səhm mülkiyyət hüququnu əks etdirən hansısa bir iqtisadi göstəricidir və gəlir əldə etməyə imkan verir. Çünki əgər bir şirkətin tərkibində və yaxud da səhmdar cəmiyyətin tərkibində müəyyən səhmlərə sahibiksə, o səhmlər bizdən həmin şirkətdən pay almağa imkan verir, o şirkətdə bizə düşən hissədən gəlirlər əldə etməyə imkan verir. Eyni zamanda səhmlər idarə etmə hüququ verir və orada səhmdar cəmiyyətə daxil olan səhmlərin sahibləri birgə qərarlar vermək üçün idarə etmə imkanlarına malikdirlər. İstiqraz isə əslində səhmdən fərqli
bir anlayışdır və bu müvəqqəti borc üçün verilir. Bu əslində səhm mülkiyyət hüququ versə də bu borc hüququ verir. Eyni zamanda gəlir əldə etməyə imkan verir. Biz burada SOKAR'ın, yəni Azərbaycan Respublikası Dövlət Neft Şirkətinin istiqrazlarını görürük. Bunlar müəyyən məbləğdə arta bilər. 1000 ABŞ dolları ifadə edən istiqrazdır və bu dəyişən kəmiyyətə malik olur. Bazardan asılı olaraq bu kəmiyyət dəyişir və insanların gəlir əldə etməsinə imkan verir. Bununla da dərsimizi yekunlaşdırırıq, dəyərli şagirdlər. Siz mövzu sonlarında verilmiş tapşırıqları təbii ki, icra etməlisiniz. Eyni zamanda özünüzü və ətrafınızdakıların sağlamlığını qorumalısınız. Diqqətinizə görə sağ olun, növbəti dərsdə görüşənədək.